Özünə güvənən, tərzindən əmin qadınsansa, sənə görünmə şansı veririk. Aynalar gözəlsən deyir, gözələ al da yaraşır, şal da. Dəbli geyinib, zövqlə bəzənmək adətindirsə, bu layihə sənindir. Özünə bax, gözəlliyini, zövqünü göstər. Atavanın yeni layihəsi Özünə bax, geyiminlə özünü sübut et. Atava.az saytında qeydiyyatdan keç, bu layihədə sən də iştirakçı ol. Ətraflı məlumat üçün bizə zəng et və ya Facebook səhifəmizi izlə. Fərqinlə seçin, Özünə bax, Atavada.